Bismillahirrahmanirrahim. Əziz tələbələr, biz yenə sizi xoş gördük. Deməli, keçən dərsdə biz bəzi məsələlərə toxunduq. Qeyd elədik ki, hədis tarixində çox vacib olan bir nöqtəyə gəlib çatdıq. O nöqtə də bundan ibarətdir ki, bir dövrə qədər İslam mənbələri müştərək sayılır. O müştərəklik Həzrəti Peyğəmbərə qədər, Həzrəti Peyğəmbər dövrünü əhatə eləyir. Sonradan biz qeyd elədiyimiz kimi hədisə, sünnəyə verilən tərif və onun hədisin və sünnənin mahiyyəti, tərif daha doğrusu fərqli olduğu üçün hədis adına sayılan bəzi məsələlər, sünnə adına sayılan bəzi məsələlər istər-istəməz fərqli bir müstəvidə əldə edilməyə başlayıb. Yəni, dediyim kimi, əhl-i sünnə kanalında məsumun hədis dövrü, sünnə dövrü 23 illə əhatələnir. Amma əhl-i beyt hədis dövründə, hədis dövrü isə 3 əsrdən çox, yəni 329 ili əhatə eləyir. Bu da məsumların, deməli, Həzrət Peyğəmbərin dövründən başlayaraq, yəni Hicri tarixdən götürsək, Həzrət Peyğəmbərin dövründən başlayaraq, sonuncu imamımızın böyük qeyb dövrünün başlanğıcı tarixi qədər dövrü əhatə eləyir. Ki bu, deməli, təxmini olaraq 330 il əhatə eləyir. Deməli, biz həm də bu məsələni qeyd edirik ki, onun üçün də, məsələn, ki, İmam Cəfər Sadiq əleyhissalam olsun, İmam Məhəmməd Baqir əleyhissalam ki, o dövrlərdə yaşayıb ki, onların dövrü elə əhlüsünnə alimlərinlə, əhlüsünnə alimlərinin paralel yaşadığı dövrə təsadüf etməsinə baxmayaraq, məsələn, deyək ki, Əbu Hənifə olsun, məsələn, İmam Cəfər Sadiq ə.səlamla eyni dövrə yaşayırdı və yaxud deyək ki, ondan sonraki dövrlərə baxanda İmam Rıza ə.səlamın dövrü olsun ki, bu əhl-i sünnə deməli, alimlərinin yaşadığı dövrdür və yaxud kitab müəlliflərinin dövrüdür ki, İmam Cəfər Sadiq ə.səlamdan bir az sonra ki, nəsələ Buxari kimi müəllif baxmayaraq kəmin dövrdə onlar o kitabında imamdan hədis nəql eləməmişdi. Ki, bu müəyyən deməli, səbəblər var. O səbəblərdən biri də bundan ibarətdir ki, onların imamların məsum olduğuna etiqadları olmayıb. Həmçində onlar sadəcə imamların sözlərini belə deyək də, məsum söz kimi yox, tabiun və yaxud da ətba-u tabiun dövrünün alimləri kimi qəbul edəyiblər. Onlara görə gərək İmam Cəfər Sadiq ə.səlam söylədiyi hədisin sənədini qeyd eləsin. Yəni, desin ki, məsələn, mən də bunu tutaq ki, İmam Cəfər Sadiq ə.səlam misal olaraq deyirəm. Deyək ki, məsələn, Səid ibn Müsəyyibdən götürüb, Səid ibn Müsəyyib də İbn Abbasdan götürüb, İbn Abbas da Peyğəmbərdən götürüb. Yəni, imamlar düzdür, hərçənd Silsilətü Zəhəb hədisindəki biz ona toxunacaq ki, sonrakı dərslərdə geniş şəkildə toxunacaq. Silsilətü Zəhəb hədisində deyirdilər ki, mənim hədisim, mənim atamın atasının, onun atasının o sözü İmam Əlinin sözü də Peyğəmbərin sözüdür. Yəni, bunu Silsilətü Zəhəb hədisində qeyd eləyiblər ki, bu səhih sənətlə bizim mənbələrimizdə mövcuddur. Amma bu şeyi qeyd eləyək ki, məsələn, Əhl-i Beyt məzhəbində İmam Cəfər Sadiq ə.səlam buyurdu ki, Peyğəmbər belə demişdir. Düzdür, İmam Cəfər Sadiq ə.səlamla Peyğəmbər eyni dövrdə yaşamayıblar. Amma biz Silsilətü Zəhəb hədisinə əsasən müəyyən edirik ki, imama qədər sənəd düzgündürsə, imamın sözü ilə Peyğəmbərin sözüdür. Niyə? Çünki imam da məsumdur, Peyğəmbər də məsumdur. İmam Peyğəmbərdən yalan isnadla
hədis nəql etməz. Ki, Əhləbeyt nəzərində İmam Cəfər Sadiq ə.səlam özü məsum olduğuna görə və onun dediyi söz də həm də Peyğəmbər sözü olduğuna görə biz artıq imamdan Peyğəmbərə qədər olan hissənin sənədini belə deyək də, təftiş etməyin lüzumsuz hesab edirik. Amma dediyim kimi, Əhl-i Sünnədəki hədis yalnız Peyğəmbərin sözü olduğu üçün o məcburiyyətdə hiss edirlər ki, gərək İmam Cəfər Sadiq ə.səlam istinad elədiyi mənbələri desin ki, o hansı, kimdən hədisini götürüb, o kimdən hədisi götürüb və s. Bələxir. Əlbət ki, məsumiyyət məsələsi bizim deməli, dərsimizin mövzusu deyil, o deməli, kəlam elminin mövzusudur. Deməli, imamlar, imamların məsumiyyəti, onlar onun istidlalı, dəlilləri hardan götürülür, bunun Quranla ispatı və s. Bələxir, bunlar ayrıca bir mövzudur və düzdür, hədis elmi ilə bağlı belə deyək, dolayısı ilə əlaqəsi var, rabitəsi var, amma yəni bu ayrıca bir mövzudur və bu yəqin ki, kəlam elmində geniş şəkildə bu məsələ bəhs olunur. Həmçinin də biz qeyd elədik ki, üç dövrə qeyd elədik. Bu dövr nəyi dövr idi? Hüzur dövr idi. İkinci dövr hədislərin toplanması dövr idi. Üçüncü dövrdə hədis mənbələrinin deməli, tərtib edilmə dövrü idi. Ki, biz deyirik ki, əsas etibarilən hüzur dövrü və hədislərin toplanması dövrü ən çox deməli, baş verib məsumların öz dövrlərində baş verib. Yəni, həmçinin də müəyyən qədər hədis mənbələrinin tərtib edilmə dövrü də o dövrə deməli, təsadüf eləyib. Amma, yenə deyək, Əhl-i sünnə mənbələrində, Əhl-i sünnə ki, sürəkdə, tarixi sürəkdə, tarixi bir dövrdə olan hədis qadağanı burada baş vermədiyi üçün, burada məsumlar fasiləsiz şəkildə Peyğəmbər hədislərini, öz hədislərini cəmiyyətə çatdırma imkanları olduğuna görə bizim belə bir yəni hədis qadağan, yəni bu kanalda hədis qadağandan danışmaq lüzumu, yəni ehtiyac yoxdur, lüzum yoxdur bu barədə. İndi qeyd eləyək birinci mərhələ hüzur dövrü. Hüzur dövrü qeyd elədiyimiz kimi məsum imamların həyatda olduğu dövr hesab olunur. Deməli, İslam Peyğəmbərinin həyat dövrü dediyim kimi Əhl-i Beyt və Əhl-i Sünnə məzhəbləri üçün hədis sahəsində müştərək dövr sayılır. Bundan sonra ki isə yəni, hər biri özünə xas olan müəyyən dövr sayılır. İndi kəsən dərsdə də qeyd elədik. Biz deyirik ki, niyə görə 329-cu il götürülür? Bunu istəyirik, bunun üzərində bir neçə dəqiqə dayanaq. Deməli, hicri tarix Peyğəmbərimizin Məkkədən Mədiniyə hicrət elədiyi, yəni köçdüyü gündən tarixdən hesablanır. Bu, deməli, miladi təqvimdən 622-ci il qəbul olunur. Müsəlman təqvimi də məhz, müsəlmanın da məhz hicri tarixin 0-cı ili həmin o miladi təqvimdən 622-ci il hesab olunur və ondan sonra artıq deyiləndə ki, məsələn, 300-cü hicri ili, 300-cü hicrin üzərinə 622 il gəlmiş olur. Bu, haradasa miladi təqvimdən gəlir, çıxır 822-ci ilə. Yəni, 600 il götürüləndə gəlir 922-ci ilə çıxır. Yəni, bu 10-cu əsrə təsadüf eləmiş olur. Qeyd elədiyimiz kimi, bu 3 əsr davam eləmiş, elənən dövr Əhl-i Beyt məzhəbində hədis əsaslarının deməli, yaranma dövrü sayılır. İndi hüzur dövrünün kitab sayına bir diqqət eləyək. Deməli,
Əhl-Beyt mənsublarından olan böyük alim sayılan Şeyx Hürr Amili özünün külliyyatı, yəni Vəsailü Şiə adlı bir külliyyatında ki, böyük hədis mənbələrindən hesab olunur, külliyyatında əsərində vasitə ilə hədis nəql elədiyi kitabların sayını bəyan elədikdən sonra belə yazır. Yazır ki, Şeyx Saduq, Şeyx Tusi və bəzi hədis alimlərinin adını çəkmədən, yəni onları istisna eləsək, hədis nəql etdikləri mənbələrin sayı bizim araşdırmalarımıza görə 6600-dən çoxdur. Yəni, söhbət hədis mənbələrindən gedir. Hədislərin özündən yoxa, hədis mənbələrinin sayı bizim araşdırmalarımıza görə 6600-dən çoxdur. Rical kitablarını araşdırmış yazılardan biri həmin dövrdə 1695-ə qədər kitab və onun mənbəsini deməli, aydınlaşdırmışdır. Mən indi bu məsələ biraz statistik olduğuna görə istəyirəm bir neçə dəqiqə fikrimizi bu təbəqələrdə ki, hansı ki o təbəqələr imamların yaşadığı dövr təbəqələrdir. O təbəqələrin statistik göstəricilərinə bir dənə nəzər yetirək ki, bunu araşdırıblar. Bu araşdırma bizim üçün çox mühümdir. Məsələn, qeyd edilir ki, İslam peyğəmbərinin sahabələr dövründə 5 nəfər deməli, ümumilikdə 5 dənə əsər tərtib edib. Söhbət Əhl-Beyt kanalı ilə tərtib olunan əsərdən gedir. 5 əsər tərtib olunub. İkinci təbəqədə İmam Əl-Əsələmin sahabələrindən sayılan tabiilər 15 nəfər, ümumilikdə 15 dənə əsər tərtib ediblər. Deməli, üçüncü təbəqə İmam Həsən və İmam Hüseyn Əl-Əsələmin sahabələri 2 nəfər ümumilikdə 51 əsər tərtib edib. Əlbəttə ki, qeyd ediləcək kimi, bu iki nəfərdən biri İmam Sadiqin dövrünə qədər yaşamışdır. Elə onu da İmam Sadiqin dövründə əhatə eləyir. Deməli, dördüncü təbəqədə İmam Zeynul Abidinin səhabələri 9 nəfər ümumilikdə 11 əsər tərtib eləyiblər. Beşinci təbəqədə İmam Baqir əleyhissalamın səhabələri 13 nəfər ümumilikdə 32 əsər tərtib eləyiblər. 6-cı təbəqədə İmam Sadiq əleyhissalamın səhabələri 370 nəfər ümumilikdə 503 əsər tərtib ediblər. 7-ci təbəqədə İmam Musi Kazım əleyhissalamın səhabələri 42 nəfər ümumilikdə 246 əsər tərtib ediblər. İmam Rıza əleyhissalamın səhabələri 78 nəfər ümumilikdə 207 əsər tərtib ediblər. İmam Cavad əleyhissalamın sahabələri 26 nəfər ümumilikdə 78 əsər tərtib ediblər. 10-cu təbəqə götürüləndə İmam Hadi əleyhissalamın sahabələri 27 nəfər ümumilikdə 249 əsər tərtib ediblər. 11-ci təbəqə İmam Həsən Əsgər əleyhissalamın sahabələri 16 nəfər ümumilikdə 118 əsər tərtib eləmişlər. Beləliklə, həmin dövr ərzində müxtəlif mövzuları əhatə eləyən deməli, 1695 əsər tərtib olunub. Bunu da, deməli, Seyyid Əhməd Mirxani Seyrə Hədisi Dər İslam əsərində səhifə 310-311-ci səhifələrdə deyək ki, bu mövzuya toxunmuş və araşdırmanı etmişdir. Ki, belə deyək də, biz bu araşdırmanın gəldiyi göstəricini qeyd edirik. Və fikir verin, diqqətlə fikir versəz, görərik ki, İmam Cəfər Sadiq əleyhissalamın dövrü, İmam deməli, Musi Kazım əleyhissalamın dövrü, İmam Rıza əleyhissalamın dövrü və İmam Hadi əleyhissalamın dövründə xüsusilə yəni əsərlərin sayı çoxdur. İmam Sadiq, İmam Məhəmməd Baqir əleyhissalam və İmam Cəfər Sadiq əleyhissalamın dövrünə nəzər yetirdikdə biz görmüş oluruq ki, o dövrlər imamların biraz elmindən məşğul olması üçün şəraitin mümbit olduğu dövr sayılır. Ki, o dövrdə biraz imkan yaranır ki, imamlar öz deməli, məktəblərini yarada bilirlər, öz tələbələrini yetişdirə bilirlər və onun nəticəsində də Əhl-Beyt əleyhissalamın
elmi intişar edir. Yenə deyirəm, məsələn, sən peyğəmbərin dövründə yaşamaya bilərsən, peyğəmbərin dövrünün tarixindən xəbərsiz ola bilərsən, peyğəmbərin sözündən xəbərsiz ola bilərsən, amma sən gəlsən İmam Cəfər Sadiq əleyhissəlamın dövrünə yetişsən, sanki peyğəmbərin dövründə yaşamısan, sanki İmam Əli əleyhissəlamın dövründə yaşamısan, İmam Hüseyn, İmam Həsən əleyhissəlam və yaxud ondan sonraki, yəni İmam Cəfər Sadiq əleyhissəlamın dövründə əgər şəxsə yetişiriksə, onun hədislərinə yetişiriksə, peyğəmbər dövründən artıq xəbərdar olmuş oluruq. Düzgün İslam dininə yetişmə deməli, lüksümüz yaranır, imkanımız yaranır. Yəni, bu mühümdür. İndi aydın məsələdir ki, biz bunu icmali şəkildə qeyd elədik, amma biraz da deyək ki, məsələn, İmam Əli əleyhissəlamın dövrü, yəni bu dövrlərə biraz da təfsilatlı şəkildə toxuna bilərik ki, bu da dərsimizin mahiyyəti baxımından vacib bir məsələdir. Deməli, İmam Əli əleyhissəlamın dövrü ilə biz bağlı qeyd elədik. İmam Əli əleyhissəlam şəxsən hədisləri yazmaqda, yəni yazmaqla məşğul olan ilk şəxs sayılır. Onun qələmə aldığı ilk əsər isə Quran təfsir olub. İndi deyə bilərsiniz ki, hədis, amma biz danışdıq Quran təfsirindən. Amma baxsaq ki, İmam Əli əleyhissəlamın yazdığı ki, Quran təfsiridir ki, bu Əhlüsünnə mənbələrində də toxunulub, bu hədis var, mövcuddur. Deməli, İmam Əli əleyhissəlam Peyğəmbərimiz deməli, dünyasını dəyişdikdən sonra ki, Quran toplanma dövründə, Quranın toplanma dövründə deməli, 3 gün söz verir və Quranın təfsirini hazırlayır. İmam Əli Peyğəmbərin dəfn mərasimi tərtib elədiyi, deməli, Quran-ı Kərimi kamil tərzdə yazır. Bunu Seyyid Şərəfuddin yazır. Beləliklə, o, deməli, Quran surələrini nazil olma tərtibi əsasında yazaraq ayələrin ümumi və xüsusi olmasını, mütləq və xüsusiləşmiş mənalı olmasını, möhkəm və mütəşabihini, bax, burası mühümdir, nasix və ya mənsuxunu, ki, inşallah bu məsələnin fikri mövzularda toxunulacaq, nasix nədir, mənsux nədir, nasix bir ayənin hökmünü qaldıran ayəyə deyilir, mənsux hökmü qaldırılmış ayəyə deyilir, ayələri, onların vacibləri, müstəhəb hökmləri, davranışlar və qaydaları aydınlaşdırmış ayələrin nazil olma səbəbini bəyan eləmişdir həmin kitabda. Deməli, bunu böyük alim, deməli, Seyyid Şərəfuddin Amili Əl-Müraciət kitabında 305-306-cı səhifələrdə qeyd eləyir. İndi mən burada niyə bunu məhz bu məsələyə toxundum burada? İndi fikir verdiyiniz kimi, bu Quran təfsiridir, amma Quran təfsiri ilə burada yanaşı Peyğəmbərin İmam Əli əleyhissəlama şəxsən təlim elədiyi hədislər mövcuddur. Bu təfsirdir, amma İmam Əlinin hədisləri əsasında olan bir təfsirdir ki, orada ki, ayənin harda nazil olması, ayənin deyək ki, nasıxı və mənsıxı olana bağlı olan Peyğəmbər təlimləri və s. və ilaxır, bunlar hamısı cəm şəkildə, yəni təkcə Quran ayələrindən ibarət deyil. Quran ayələri ilə yanaşı nəbəvi hədislərin qeyd olunduğu bir kitabdır ki, bu İmam Əli əleyhissəlamın birinci tərtib elədiyi əsərdir. Sonra biz baxırıq ki, Həzrət Əli əleyhissəlamın tərtib elədiyi ikinci əsər fiqh elminin müxtəlif mövzularını əhatə edən Əs-Sünən vəl-Əhkam vəl-Qəzaya adlı kitab olmuşdur ki, bunu da deməli, Ağa Büzörg Tehrani Əzzəriyyə ilə Təsanifi Şiə 2-ci cild 159-161-ci səhifələrdə bu barədə qeyd eləmiş. Sonra Seyyid Möhsün Əmin Əyanu Şiə kitabında 1-ci cild 97-ci səhifədə bu barədə qeydlər etmişdir. Sonra deməli, Həzrət Peyğəmbərin şəxsi imlası və Həzrət Əlinin xətti ilə yazılmış Əl-Camiyə adlı kitab onun 3-cü əsəri sayılır. Bu kitabı həm də Kitab-ı Əlidə deyilir. Deməli,
Sonra Səhifətü Əli, biz hansı ki, biz keçən dərslərdə bu mövzuya toxunduq ki, Səhifətü Əli adında bir əsər də mövcuddur. O Səhifətü Əli eyni ilə necə başqa sahabələrin səhifələri mövcud olub, İmam Əli əleyhissəlamın da öz səhifəsi mövcud olub ki, bu da kiçik kitab olsa da, bu da deməli bir əsər sayılır. Deməli, sonra Nəhcül Bəlağa kitabında ki, hansı ki, biz bunu Seyid Rəzi tərəfindən toplanmış kitabdır. Burada qeyd olunan İmam Əmir Əl-Möminin Həzrət Əli Əleyhisselamın Misir valisi Malikəşlərə yazdığı müfəssəl məktubdur ki, bu məktub da yazılı bir əsər kimi qeyd olunmalı əsərdən biridir. Bunu da biz deməli əsərlərdən biri kimi qeyd eləyə bilərik. Sonra bundan əlavə Həzrət Əli Əleyhissəlamın öz valilərinə yazdığı məktublar var ki, həmin yazılı əsərlər də, bunlar da yazılı əsərlər qismindən sayılmalıdır ki, bu barədə Nəhcül Bəlağanın məktublar bölməsində qeyd olunub. Həmçinin də biz bilirik ki, Əbu Rafi Peyğəmbərimizin Həzrət Əli Əleyhissəlamın sahabələrindən olub, həmçinin Həzrət Əli Əleyhissəlamın dövründə, xilafət dövründə xəzinədarlardan xəzinədar olub, xəzinədar vəzifəsini daşıyıb. O, deməli, Kitab-ı Sünən vəl Əhkam vəl Qazaya adlı kitabı qələmə alıb, həmin kitabda ad baxımından Əmir Əl-Möminin Həzrət Əli Əleyhissəlamın kitabına, üslub baxımından Həzrət Əli Əleyhissəlamın kitabına bənzərliyi mövcuddur. Sadəcə deyirlər ki, bu Həzrət Əli Əleyhissəlamın kitabıdır, amma Əbu Rafi tərəfindən nəql olunub, qələmə alınıb. Bəzilərdəki əslində Həzrət Əlinin kitabından müəyyən bir hissə olduğunu qeyd ediblər ki, yəni bu da alimlər tərəfindən, bunu da Ricalun Nəcaşidə 6-cı səhifədə qeyd olunduğunu demək olar. Həmçinin də Salman Farisi həmin dövrdə hədis yazarlarından biri olub ki, Həzrət Əli Əleyhissəlamın dövründə o, Həzrət Əli Əleyhissəlamın Rum İmperatorluğunun böyük din xadimi ilə söhbətini Caslik adlı bir kitabda qələmə alıb ki, İbn-i Şəhraşub, deməli, Məalimül Üləma əsərində, ikinci səhifədə bu mərdə qeyd edilib və yaxud Təhsiz-ü Şiyə kitabında 280-ci səhifədə bu mövcuddur. Həmçinin də bəziləri məşhur sahabə, Peyğəmbər sahabəsi, həmçinin Həzrət Əli Əleyhissəlamın sahabələrindən olan Əbu Zərin də həmin dövrdə hədis yazarlarından olduğunu və Əl-Xütbə adlı kitabı tərtib etdiyini bildirmişlər. Deməli, bu da eyni ilə İbn-i Şəhraşubun Məalim-ül Üləma, İbn-i Nədimin Əl-Fəhrist kitabında və Təhsis-i Şiyə kitabının 280-ci səhifələrində mövcuddur ki, müraciət eləmək istəyənlər bu kitablara müraciət eləyib, mövzu ilə yaxından tanış ola bilərlər. Amma əlbəttə ki, indi Əbu Zərin kitabını belə deyək də, bu dediyimiz kitabını hədis kitabı kimi qəbul etmək olmaz. Çünki bu da daha çox Peyğəmbərimizin vəfat etdiyindən sonra baş verən hadisələr nəql olunub və daha çox tarix mövzusuna aid olan bir kitabdır. Deməli, bu dövrün, yəni İmam Əli Əleyhissəlam dövrünün hədis yazarlarından biri Abdullah ibn Abbas olub. Deməli, nəql olunmuş rəvayətlərə əsasən o Həzrəti Əmir Əl-Möminin Əleyhissəlamın qəzəbətləri barəsində müəyyən səhifələr kitabı yazıb, onun Quran təfsiri ilə bağlı müəyyən bir kitabı da tərtib etdiyi də nəql olunmuşdur. Ki, bu barədə Rizalun Nəcaşi səhifə 424-də Təqidul İlm səhifə 91-92-də mövcuddur. Həmçinin İmam Əli Əleyhissəlamın dövrünün hədis müəlliflərindən biri də Cabir ibn Abdullah Əl-Ənsaridir ki, bu dövrün hədis yazarlarından biri olub, həc mövzusu ilə bağlı müəyyən bir hədis əsəri qeydə almışdır. Bəzilərinin söylədiyinə əsasən Cabir ibn Abdullah həmin səhifədə Peyğəmbərin son həc mərasimi ilə bağlı müəyyən hədisləri toplamışdır ki, bu da İbn-i Səədin Ət-Təbəqatül Kubra əsərində 5-ci cild 467-ci səhifədə
qeyd olunmuşdur. Bayaq qeyd elədim kimi indi deməli baş Əbu Rafinin də oğlu Abdullah ibn Əbu Rafinin Həzrət Əmir el-Möminin deməli qəzavətləri ilə bağlı bir kitab vardır. Onun qardaşı da Əli ibn Əbu Rafinin də Həzrət Əlinin zamanında fiqh mövzusunda qələmə aldığı bir kitabı vardır. Həmçinin də Əsbağ ibn Nəbatə ki, Həzrət Əli Səlamın sahabələrindən sayılır. Onun da deməli Əmir el-Möminin qəzavətləri ilə bağlı bir kitabı tərtib olunub. Deməli biz keçən dəstədə qeyd elədik bununla bağlı. Keçən dəstədə qeyd eləmişdik ki, Süleym bin Qis el-Hilali adında bir şəxsin də şəxs də həmin dövrün hədis yazarlarından sayılır. Əlbəttə ki, bu onun mövcud olan kitabı alimlər arasında müəyyən şübhələr doğursa da, yəni mübahisəli məsələlər mövcud olsa da, belə bir kitabın olması, əslində belə bir kitabın olması belə deyək, inkar edilməz bir həqiqətdir. Yəni Rizal kitablarında belə bir kitabın olması və Süleymin özünün də möhtəbər bir şəxs olması danılmaz bir faktdır. Sadəcə Süleymindən o hadisi nəql edən şəxslər və s. məsələsi barəsində müəyyən elmi mübahisələr mövcuddur. Amma hər bir halda biz o kitabı da mənbə kimi qəbul edib qeyd eləmək istəyirik. Həmçinin də Meysəm Tammar Həzrət Əli Əsəlmə öyrəndiklərini təfsir mövzusuna bağlı müəyyən bir kitabda tərtib eləyib və həmin kitabı da Abdullah ibn Abbas'a imla edərək yazdırmışdır. Sonra indi İmam Əli Əsəlamın dövrü ilə bağlı müəyyən qeydlər də var. Deməli, Zeyd ibn Vahəb Cəhəni Kufi Əmir Əl-Möminin Həzrət Əli Əsəlamın müxtəlif mərasimdə söylədiyi xutbələrini və çıxışlarını Xutəbu Əmir Əl-Möminin adlı bir kitabda qələmə almışdır ki, bu da Üstülxabə kitabında 2-ci cild 301-ci səhifədə Əl-Fəhrist İbn Nədimin Əl-Fəhrist kitabında səhifə 148-də qeyd olunmuşdur. Həmin dövrün hədis yazarlarından biri də Haris ibn Abdullah deməli Əvar Həmədani olmuşdur. O Əmir el-Möminin Həzrət Əli Əsəlmə xutbələrini və hədislərini toplamaqda xüsusi zəhmət çəkmişdir. Hüzr ibn Ədi kendi də həmin dövrün hədis yazarlarından sayılır. Burada deməli adları çəkilən 13 nəfərdən əlavə Bilal, Ətiyə Kufi, Əbu Əsvəd Duali, Muhammed ibn Qeys Bəcli, Rəbiyə ibn Səmi, Məsəb ibn Yezid Ənsar, Ubeydullah ibn Hurcofi və Bərbər ibn Xəfir Həmdanin adlarında çəkmək ola. Çünki bəzi mənbələrdə onların da kitab və səhifə sahib olduqları bildirilmişdir ki, bunlar da deməli Əl-Mu'cəmul Fəhrəsli Əl-Fazi Əhadisi Biharul Ənvar kitabında 1-ci cild 34-cü səhifədə qeyd olunmuşdur. Deməli, həmçinin bir şey də qeyd eləyək. Qeyd eləmək lazımdır ki, deməli, Şeyx Tusinin Rical kitabında yazdığına görə Həzrət Əlidən hədis nəql edən ravilərin sayı 448 nəfər olmuşdur ki, bunlar İmam Əli Əsəlamdan nəql edən hədis raviləridir. Bu da Şeyx Tusinin Ər-Rical əsərində səhifə 34-dən 66-cı səhifə qədər 34-66-cı səhifələr arası xüsusi şəkildə deməli ravilərin məsələsini sayları qeyd olmuşdur bu Şeyx Tusinin deməli əsərində. İndi biz sonrakı dövrlərdə İmam Həsən əleyhissalam, İmam Hüseyn əleyhissalam ki, bəyəqləri bunu icmalı şəkildə qeyd eləmişdik. Bu şəxslərin də həmçinin dövründə deməli müəlliflər barəsində toxunacağıq ki, ən azı yəni vaxtımızı çox almadan bu məsələlərdə toxunacağıq ki, bunlar bir yaddaşa keçsin, qeyd olunsun ki, hərdən olur ki, məzhəb ittiham olunur, məzhəbdə hədis mənbələrinin olmaması, yəni sanki hədis kitabları belə deyək, 4-cü əsrdən sonra başlayır deyə müəyyən hədis mənbələrinə qarşı, Əhl-i Beyt məzhəbinə qarşı bəzi ittihamlar söylənilmişdir. Biz bu ittihamların cavabında istəyirik ki, bu dərslər qeydə keçsin ki,
dinləyicilər, tələbələr məlumatlı olsunlar, bilsinlər ki, bu dövrlərdə də müəlliflər olub, müəlliflər məsumların sahabələri olub, o hədislər kitabında qeyd ediliblər və sonradan həmin o toplanma dövründən sonradakı müasir dövrdə əlimizə yetişən hədis kitablarına da bunlar gəlib keçmişdir. Yəni, bunların da biz bu şəkildə qeyd edə bilərik ki, bugünkü dərsimiz burada bitir, sonraki dərsdə də məsumlar dövrünə toxunacaq və deməli, ümumi şəkildə hamısını qeyd edəcəyik. Təhiyyət tələkum və səlamu aleykum və rəhmətullah və barakatuhu.